Ankara'da Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiye Respublikasının Energetika ve Təbii Sərvətlər Nazirliyi arasında Naxçıvan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Real TV-nin Türkiye Bürosunun verdiği məlumata görə sənədə Azərbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov, Türkiye tərəfindən isə Energetika ve Təbii Sərvətlər Naziri Fatih Dönməz imzalayıb. Vətən müharibəsi şəhidlərinin xatirəsinin yad olunması ilə başlayan imzalanma mərasimində çıxışı zamanı Energetika Naziri Pərviz Şahbazov Türkiyənin Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəti mövqeyini, haqq işimizə verdiyi tərəddüdsüz dəstəyi həmrəyliyimizin bariz nümunəsi kimi qiymətləndirib. O bildirib ki, torpaqlarımızın işğaldan azad edilməsi Azərbaycan-Türkiyə qardaşlığının sarsılmaz birliyin qələbəsidir. Cənub qaz dəhlizinin, yəni TANAP'ın, TAP'ın bundan sonra genişlendirilmesi layihəsi də müzakirə edilir və bu da Azərbaycanla Türkiyə arasında növbəti önəmli bir enerji layihəsinin genişlendirilmesi deməkdir. Bundan başqa iki ölkə arasında bir sıra digər, o cümlədən petrol kimya sahəsində layihələrin də nəzərdən keçirilməsi faktı mövcuddur. Qeyd edək ki, təbii qazın Türkiyənin İğdır vilayətindən Naxçıvan Muxtar Respublikasına nəqli üçün yeni boru kəməri inşa ediləcək. Layihəni SOKAR və Türkiyənin BOTAŞ şirkəti həyata keçirəcək. Kəmərin uzunluğu 85 kilometr, illik nəqli etmə gücü isə 500 milyon kubmetr təşkil edəcək. Türkiyə Naxçıvan kəmərinə qaz TANAP'dan ötürüləcək. 70 gün.